Ömər Səd Məhərrəm 3-ü gəldi. Məhərrəm 3-ü gəlmişdi. Siz elə bir minəli 30 min birdən birə yığılışdı ora. Yox, az-az da minlərlə İbn Ziyad 2000, 3000 yığırdı, göndərirdi. 2000, 3000 yığırdı, göndərirdi. Ömər Səd gələndə 4000 nəfərlə gəldi. 19 qarşılayıb var idi hür ordu ilə gəlmişdi hələ düşmən tərəfdə olanda. Siz təsəvvür edirsiniz ki, Əhli Beyt kənardan baxır görür 4000 də əlavə oldu. Bu tərəfdən baxır xanım Zeynəb salamla bizi gələn elə də yoxdu. Gələn təkdik. Hərdən də gələndə elə sevinirdilər. Gördülər bir nəfər gəlir uzaqdan. Xanım Zeynəb desənsə kimsə bizə tərəf gəlir. Bir nəfərə sevinir. Kim bir nəfər də hidayət olsa, xanım Zeynəb çox xoşdur. Bu. Dedi: "Qardaş Hüseyn, kimsə gəlir." Yaxınlaşanda vaxtı gördü ki, yaxınlaşa-yaxınlaşa gördü ki, Həbibli Məzahirdir. Dedi: "Bacı Həbibli Məzahirdir." Dedi: "Qardaş salammı deyərsən?" Dedi: "Bacı baş üstə deyərəm." Gəlib çatanda Həbibli Məzahir, dedi Hüseyn yaxınlaşdı, görüşdü, qucaqlaşdı. Ondan sonra dedi Həbib: "Bacım Zəynəb sənə salam dedi." Dizlərini qoydu yerə, torpağı tökdü başının üstünə. "Zəynəb mənə salam deyir." Seynab mənə salam deyir. Ay, ay, ay. Ayaqları düşdü geri. Elə bir va burda oturmuşam, birdən sənə salam gəldi. Hə. Ha? Xanım Fatimə salamullah əleyhə sənə salam göndər. <laughs> Təvrinin məum sənə salam deyə. Bir də de salamı bəs də yatımız deyəsən. Amma mən bir söz deyim sizə. Mən zikrimi sübət sonra da indi bir ortada bir kəmlə deyim sizə. Əhl-i Beytə salam verəndə de deyirlər, onlar birinci verirlər salamı. Ona görə qəlbinizə düşür salam deyirsiz. Assalamu <laughs> aleyk. Bir də salam verim də daha indi mövzu. Xutbənin ortasında salam veririk. Ola bilsin sizlərə salam verirlər. Evdə oturanlar sizlərə salam verirlər. Cavab verin yerimizə. Aleyküssalam ya Əba Abdullah Əl-Hüseyn.